44 günlük vətən müharibəsi bütün dünyaya Azərbaycan xalqının necə igid və cəsur xalq olduğunu bir daha sübut etdi. Torpağını qoruyan, uğrunda öz şirin canından keçərək şəhadətə yüksələn qəhrəman oğullarımız başımızı uca, alnımızdan isə qara ləkəni təmizlədi. Şəhidlik uca bir zirvədir. O zirvə ki, hər adamın çıxmadığı, hər insana qismət olmayan zirvə. Bugün Şirvan şəhərindən olan şəhid Məharət Həsənovun il mərasimi Şirvanda yad edildi. Tədbirdə Şirvan şəhər icra hakimiyyətinin başçısı, şəhid ailələri, Qarabağ qaziləri və şəhər ictimaiyyəti iştirak etdi və ruhuna dualar oxundu. Biz də Kanal 13 ailəsi olaraq şəhidimizin ailəsini ziyarət etdik və həm söhbət olduq. Şəhidimizin ailəsi onun yoxluğunun acı olduğunu, lakin bir o qədər də fəxr və qürur hissi olduğunu bildirdilər. Mən Həsənova Xurma Şahbəsən qızı, şəhidimiz Həsənov Məharətin anasıyam. Bir il ötüb, keçən il bu vaxtı, keçən il bugünkü gün mənim balam 2-ci Qarabağ müharibəsinə könüllü olaraq Şirvan şəhərində 4 dəfə qeydiyyətə yazılıb. Həvəslə gülə-gülə əhval ruhiyyənə prezidentimizin dəmir yumruğundan sonra Polat Həşimov şəhid olandan sonra oğlum dedi, ana bilirsən necə oğlumuz komandirimiz şəhid olub, onun qısası yerdə qalmayacaq. Məharət vətənsevən, vətənpərvər, gözəl evlad idi. Dedim, bala, atın yoxdur, hara gedirsən, bacıva, qardaşıva, anıva, həm atasan, həm oğulsan. Dedi, ana, vətən hər şeydən üstündür. Oğlum vətəni, anasını sevən, vətənin də sevir. Qurul, həm acızdır oğlum. Həm acı çəkirəm, həm qurur istəyirəm. Məharətin bir il şəhid olmağı çox acı da çəkirəm, qurur da istəyirəm. Mən fəxr edirəm ki, qəhrəman oğlun Məharətin anasıyam, qurur duyuram. Allah şəhidlərimizə rəhmət eləsin, yaralı qazilərimizə şəfa versin. Allah dövlət başçımızı, prezidentimizi, İlham Əliyevi, Mehriban xanıma can sağlığı versin. Şirvan şəhərinin icra hakimiyyəti İlqar Abbasov, Aynur Fərzəliyev, icra qurumları biz şəhid ailələrinə yetirdiyi diqqətə görə, saygıya görə çox sağ olsunlar. Mən Həsənova Firəngiz Ramil qızı, Nur Özlü şəhid Həsənov Məharətin bacısıyam. Məharət 1987-ci ildə 25 oktyabr tarixində Şirvan şəhərində anadan olub. 1993-cü ildə 18 saylı orta məktəbin 1-ci sinifinə daxil olub. Qardaşım yaxşı oxumasa da idmana üstünlük verib, idmanla məşğul olub. 13 yaşından zəhmətə qatılaşıb, bərbərlik sənətinə yiyələnib, ailəmizə dəstək olub. O bizim üçün həm qardaş, həm də ki, ata əvəz olub. Mənim qardaşım çox qabiliyyətli, qanacaqlı. O, vətənə çox bağlı idi. Bəxtiyar Vahabzadənin bir sözü var, deyir, uşağa vətəni sevməyi yox, vətəni tanımağa öyrətmək lazımdır. Həqiqətən də bu belədir. Biz körpə yaşlarımızdan ailəmizdə, məktəbdə, müəllimlərin ətrafında biz 1992-93-cü illərdə erməni vandalizminin Azərbaycan xalqına qarşı törətdikləri cinayətlərin şahid olmuşuq. İndi isə həmin uşaqlar 30 illik həsrətə son qoyaraq 44 günlük müharibə ərzində bu həsrətə son qoyub işğal altında olan torpaqlarımızı azad etdilər. Qürurluyam, fəxr edirəm ki, Məharət kimi igidin atısıyam. Demək, Füzuli Cəbrail uğrunda gedən döyüşlərdə qəhrəmancasına vuruşub, Cəbraildə isə şəhadətə yüksəlib. Hətta Cəbrail rayonunda onun adına şəhid olduğu yerdə həmin posta Məharət posta adı verilmişdir. Mənim qardaşımın komandirləri, əskər yoldaşları bugünkü ildönümdə iştirak edib, onun şücayətindən, qəhrəmancasına döyüşməyindən, hətta Məharət vurulub, son nəfəsinə qədər, son damla qanına qədər geri çəkilməyib. Hətta bilmirəm, yalan deyərəm, 1-2 kilometr getdikdən sonra qan axması çoxalıb, ona deyiblər ki, gəl səni biraz geri qaytaraq, təcili yardıma yaxın olsun. O deyib, mən gəldiyim yolu bir attım, belə geri dönmərəm. Həsənov Məharət, şəhid Məharətin bibisiyəm mən. Qardaşım əvəzi idi. Qardaşım rəhmətə gedmişdi, ona qardaş demişdi. Keçən il bu vaxtı gəldim ona dəyməyə, həmin günü şəhid gəldi. Xəbər aldım anasından, dedi, danışıram, yaxşıdır, qabağa gedir. Gittim evimizə, əqqabımı çıxarmamışdım, dedilər ki, şəhid gəlir. Bir il deyil, acı çəkirik, həmi də
qurur duyuruq ki, başımız ucu edirik. Biz onu nə fəxr eləyirik ki, vətən sağ olsun, prezidentimiz sağ olsun. Məharət nə deyirdi döyüş vaxtı sizə zəng? Məharət gedəndə 2 gün qabaq gəldi ki, bibi sənə görüşməyə gəlmişəm. Dedim, axı, sən mənə demişdin, axı, mən sənin qardaşın olacaq. Atın yoxdur, anın başsızdır, gəlsənəm gedməyəsən. Dedi, bibi, vətən hamıdan irəlidir, gedəcəm. Gətdi, oğlum yola saldı burada. Oğlumun barmağını qarmışdı, demişdi ki, haçan o barmağın ağrısa məni yada salarsın. Elə bir bilirmiş ki, şəhid olacaq. Biz fəxr eləyirik. Prinzitimiz sağ olsun. Mehriban xanım sağ olsun. Diqqət göstərdiyinə görə.